Niyamettin Cabbaroğlu Musayev 1 May 1940-cı ildə İmişli rayonunda anadan olub. Məktəb illərində gözəl səsi və istedadı ilə müəllimlərinin diqqətini çəkən Niyamettin onların təklifi ilə bədii öz fəaliyyət dərnəklərində iştirak edir. 13-14 yaşlarında məktəblilər arası olimpiyada və festivallarda çıxışlar edib, dəfələrlə qalib olur. Məktəbi bitirdikdən sonra təhsilini Azərbaycan Dövlət İqtisad Universitetində davam etdirir. 17 yaşından profesyonel səhnədə olan gənc Niyamettin 1965-ci ildə rayon mədəniyyət evində metodist və incisənət məsləhçisi işləyir. Bədii rəhbər vəzifəsinə qədər yüksəlir. 1966-cı ildə ilk dəfə Həbib Bayramova məsləhəti və dəstəyi ilə Əhməd Bakıxanovun rəhbərliyi etdiyi Xalq Çağı Alətləri Ansamblı ilə radioda fonotekaya bir neçə mahnı yazdırır. Musiqiyə vurğun olan Niyamettin Musayev 60-cı illərdən başlayaraq ifaçılıqla bərabər bəstəkarlıq fəaliyyəti ilə də məşğul olur. 1965-ci ildə Bəstəkarlar İttifaqına müraciət edir, mahnıları bəyənilir və nota alınması qərarı verilir. Özünü bəstəkar kimi də sübut edən gənc sənətçi illər keçdikcə dillərdə əzbər olan Daşlı Qala, Elə Bəndəm, Nəğmə Olub Gecələr, Rüya, Dünya Sənin, Dünya Mənim, Kölgən Qədər və digər nəğmələri yaradır. Niyamettin Musayev sevgi nəğmələri ilə bərabər vətənpərvərlik, xalqın azadlıq arayı, döyüşkən ruhu haqqında da mahnılar ərsəyə gətirir. Səməd Vurğun, Bəxtər Vahabzadə, Məmməd Araz və digər dəyərli şairlərlə işbirliyi qurur. 1968-ci ildə Niyamettin Musayev Muğam 68 festivalında Zabıl Segah Muğamını ifa edir və ikinci yerin sahibi olur. Bu festivaldan sonra onu operaya dəvət etsələr də getmir. Qısa müddət sonra filarmoniyada çalışmağa başlayır. 1974-cü ildə Şahnaz Təsnif adı ilə Bəhram Nəsibovun Deyin Hardadır mahnısını ifa edir və bu ifa Niyamettin Musayevin xalq tərəfindən daha çox sevilməsinə səbəb olur. Niyamettin Musayev 1978-ci ildə Royal Vokal İnstrumental Ansamblini yaradır və bədii rəhbəri olur. Elə həmin ildə ansamblin ilk valı işıq izi görür. Röya Vokal İnstrumental Ansamblinin yaranması Azərbaycanda yeni tipli milli estradanın təməlini qoyur. Milli musiqimizlə Avropa musiqisinin sintezləşdirilməsinə və müasir səbqidə xalqa çatırılmasına xidmət edir. Sevilən sənətçi bir neçə Azərbaycan filmində mahnılar ifa edib. Niyamettin Musayev Azərbaycanın bir çox xarici ölkələrində layiqincə təmsil edib. Zaman-zaman Mədəniyyət Nazirliyinin təşəbbüsü ilə cəbhə bölgələrində, hospitallarda da konsert proqramları ilə çıxışlar edib. Niyamettin Musayev 1998-ci ildə Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Azərbaycan Respublikasının xalq artisti fəxri adına layiq görülür. 1 May 2000-ci ildə isə Şöhrət Ordeni ilə təltif olunur.